Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının dəyərli izləyiciləri, sizin hər birinizi sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördük. Biz hər bir məhbusa Allahdan qapısının açmasını diləyirik və hər bir dünyasını dəyişən şəxsə də Allahdan rəhmət istəyirik. Bu gün çox önəmli və ictimaiyyət rəyidə bir mənalı qarşılanmayan bir mövzunu müzakirə edəcəyik. Təbii ki, jurnalist Rasim Əliyevin ölümündə ittiham olunan və buna görə də bir müddət həbsdə yatan futbolçu Cavid Hüseynovun barəsində müzakirələr edəcəyik. Bu müzakirələri aparmaq üçün biz hər iki tərəfin vəkillərin verilişimizə dəvət etmişdik. Lakin verilişin vaxtına çox az bir müddət qalmış futbolçu Cavid Hüseynovun vəkili Adəm Məmmədov, gördüyünüz kimi yeri də boşdur. Adəm Məmmədov verilişə gəlməyəcəyini müxtəlif bəhanələr gətirdi və gəlməyəcəyini bildirdi. Lakin nəzərdə çatdıraq ki, verilişin vaxtına təqribən yarım saat qalmışa qədər Adəm Məmmədovla biz dəfələrlə əlaqə saxladıq və heç bir çətinliyin və problemin olmadığını bildirdi və verilişdə bir mənalı olaraq iştirak edəcəyini söz verdi. Sonunda isə siz gördüyünüz kimi də öz yerində yoxdur və verilişdə iştirak eləməkdən imtina elədim. Ona görə də biz məcbur olduq ki, verilişi bir tərəfli aparaq və əgər veriliş boyu səslənən fikirlərə hər hansı bir iradə olarsa, sonraki verilişlərdə onun fikirlərini biz burada verilişdə dəvət edib fikirlərini siz əziz izləyicilərin diqqətinə çatdırmağa hazırıq. Futbolçu, üzr istəyirəm, jurnalist Rasim Əliyevin vəkili isə Fariz Namazlı bizim qonağımızdır. Fariz bəy, xoş gəlmişsiniz. Xoş gəldik. Və biz izləyicilərin adından sizi salamlayırıq. İlk sualı mən belə qoymaq istəyirəm. Deməli, Rasim Əliyevin dünyadan köçməsi ilə, yəni ölümü ilə bağlı Cavid Hüseynovun nə qədər məsuliyyəti var idi, nə qədər məsuliyyət düşürdü onun boynuna? Ümumiyyətlə, Rasim Əliyev dünyasını dəyişəndən sonra aparılmış istintaq keyfiyyətdə olmayıb. Yəni, Bakı Şəhər Prokurorluğu istintaqı apardığı dövrdə əsl günahkarların kənarda qalmasına şərait yaradı və bu barədə istintaq dövründən zərər çəkmiş şəxsin ailəsinin vəkili, yəni Əsəbər Mustafayev iştirak edirdi, onların hüquqlarını qoruyurdu və dəfələrlə Cavid Hüseynov və həkimlərin, yəni bir sali Bakı Klinik Mərkəzinin həkimlərinin məsuliyyətə cavab olmasından bağlı dəfələrlə vəsadət qaldırmışdı və bütün vəsadətlər əsasız olaraq rədd edilirdi və sonda sübutların qiymətləndirməsi haqqında qərar qəbul olundu Bakı Şəhər Prokurorluğu tərəfindən və həmin qərarda da Cavid Hüseynovun, Rasim Əliyevin ölümündə rolunun olmaması ilə bağlı qənaətə gəlindi. Eyni zamanda xəstəxananın həkimlərinin onun ölümündə günahın olmamasına bağlı nəticəyə gəlindi və digər yəni 5 nəfər şəxs, onu döyən şəxslərə verilmiş ittiham, yəni Cinayət Məcəlləsinin 126.3-cü maddəsi ilə ittiham verilmişdi və həmin ittihamı iş məhkəməyə göndərildi. Və biz məhkəmə dövründə də bu məsələləri qabartdıq, həm Cavid Hüseynovla bağlı, həm həkimlərlə bağlı. Amma təəssüf ki, məhkəmə bizim arqumentlərə baxmadı və heç bir əsas olmadan həmin arqumentləri rədd etdi. Yəni, ümumi cinayət materiallarla tanış olanda ümumi görünən nəticə odur ki, iş keyfiyyətdə aparılmayıb və bütün sübutlar toplanmayıb. Cavid Hüseynova gəldikdə bütün sübutlar toplanmamışdı və Cavid Hüseynovun bu hadisədə birbaşa və ya hər hansı bir formada əlaqəsinin olmasını söyləmək bir qədər çətindir. Çünki Cavid Hüseynovun hadisə günü həm Rasim Əliyevlə telefon danışıqları olub, eyni zamanda onun bir oğlu Elşən İsmailovla telefon danışıqları olub. Təəssüf ki, telefon danışıqlarının mətnini çıxartmaq mümkün olmayıb və eyni zamanda Cavid Hüseynovla Elşən İsmailov arasında WhatsApp yazışmaları olub və həmin yazışmalar da bəziləri silinib və ekspertiza tərəfindən həmin yazışmaların bir hissəsi bərpa olunub, amma onlar arasında həm də səs yazıları, yəni WhatsAppda səs yazıları var, həmin yazılar isə oxunmuyub.
yəni oxunması mümkün deyil. Ona görə də həmin yazıların içində hansı ifadələr, hansı fikirlər var, onları biz deyə bilməliyik. Bu niyə oxunmayıb və bu telefon... Ekspertiz onu müəyyənləşdirə bilməyib, müəyyən etməyib və çünki həmin ekspert rəyinə baxdıqda oradan yəni görünür ki, bəzi ifadələr yoxdur. Çünki elə ifadələr vardı ki, məsələn, arzılıq gələndə görürsən ki, hansısa bir ortalıqda bir hansısa bir məna itirilib. Yəni itirilib, irtibat, rabitə kəsilib. Rabitə kəsilib, yəni bir-birinə əlaqəsiz bir fikirlər, cümlələr var idi. O baxımdan yəni ekspertiza o yəni yazıları bərpa etməyib, bilmirəm də o texniki imkanlar ona şərait yaratmıyor və qəsdənmi o ifadələr bərpa olunmuyor və həmçinin onlar arasında bir neçə səs yazılar da var idi və hətta özü də yəni o yazışmalarda da var idi ki, Elşən İsmailova bildirir ki, yəni bu yazıları poz və eyni zamanda Elşənin digər digər şəxslərlə yazışmalarından da görünür ki, yəni onlar Cavid Hüseynova arxayın idi. Yəni hətta jurnalist öləndən sonra onların öz dostları ilə WhatsApp yazışmaları var idi ki, yəni göstərirlər ki, mətbuatda bir jurnalist döyülüb. Onu biz eləmişik, yəni əcəb eləmişik və Cavid Hüseynov yəni arxamızda duracaq, yəni həll eləyəcək məsələləri. Yəni onlar Cavid Hüseynova arxayın idilər. Arxayın idilər və Cavid Hüseynovun indi hansı formada, yəni birbaşa təşkilatçı olması kimi arqument ifadələr, yəni istintaq tərəfindən tam olaraq araşdırılmadı. Ona görə də bizim üçün onun nə dərəcədə bu cinayətlər olmasını söyləmək bir qədər çətindir. Amma Rasim Əliyevin anası Teyfir Əliyeva, yəni Rasim Əliyev Cavidlə telefonla danışanda evdə olub və o da göstərir ki, Rasim məhz Cavidin göstərişi əsasında gedib. Yəni hansı yerinə? Yəni çağırışı əsasında. Bəli. Fariz bəy, belə deyək də bizdə olan məlumatlara görə və mətbuatdan təbii ki biz bu məlumatları əldə etmişik. İstintaq dövründə həkim səhlənkarlığı araşdırılmayıb. Bu niyə görə araşdırılmayıb? Əgər orada qeyd olunursa, səhv eləmirəmsə, Səhiyyə Nazirliyinin birzə məktubu ilə, yəni həkimlərin heç bir səhvi yoxdur məktubu ilə prokuror bunu yəni qəbul edib və heç bir araşdırma aparılması ilə bağlı yəni göstəriş verilmir və ümumiyyətlə ortada yoxdur araşdırma. Bu, bu cür olmalı idi mi? Yoxsa araşdırılmalı idi? Təbii ki, yəni dəfələrlə yəni təcrübəsi odur ki, yəni zərər çəkmiş şəxs tərəf həkimlərin məsuliyyət məsələsini ortaya qaldırır və onunla bağlı da bir neçə vəsadət verir. Müdafiə tərəfi isə yəni təqsirlənən şəxslərin vəkilləri heç bir iş görmürdülər. Yəni halbuki həkimlər məsuliyyətə cəlb olunsaydı, təqsirlənən şəxslərə verilmiş ittiham yüngülləşəcəkdi. Yəni onlara 126.3-cü maddə ilə ittiham verilib ki, qəsdən sağlamlığa ağır xəsarət yetirməsi nəticəsində ehtiyatsızdan şəxsin ölümünün baş verməsi. Yəni 9 ildən 12 ilə qədər həbs cəzası düşür. Amma həkimlər məsuliyyətə cəlb olunsaydı, onlara verilmiş ittiham 126.1-ci maddənin olacaqdı. Bu da 3 ildən 8 ilə həbs cəzası düşəcək. Yəni 6-7 il həbs alıb çıxacaqlar. Amma vəkillər istintaq dövründə ümumiyyətlə istinadlıdırlar. Yəni həmin tərəfin vəkilləri. O yəni da, siz hansı tərəfin vəkilləriniz? Biz yəni bu təqsirlənən şəxsin müdafiə tərəfi belə deyək. Yəni biz yəni Cavid Hüseynovun vəkillərinin. Cavidin yox, 5 nəfərin şəxsi. 5 nəfərin vəkili. Çünki Cavidin istintağı ayrıca ayrılmışdı, ayrıca istintaq. Üzürsən, bu məsələni hansı tərəfin vəkilləri qaldırmalı idi? Rasim Əliyevin vəkilləri qaldırdı. Rasim Əliyevin vəkilləri qaldırıb. Vəsatətləri yəni Əsədə Mustafa istintaq dövründə iştirak etmişdi. Mən məhkəmədə iştirak edirdim. Biz qaldırmışdıq məsələ. Yəni müdafiə tərəfi belə idi. 5 nəfər, yəni Rasim Əliyevin döyülməsinə iştirak edən. Yəni özləri müdafiə etməyə görə günaha köçmədilər həkimlərin üstünə. Təbii ki, yəni orada açıq-aydın, yəni aşkar bir məsələdir ki, Rasim Əliyevin ölümündə həkim məsuliyyətli olub. Yəni xəsarət yetirilib, ağır xəsarət, ekspertizə rəyi var ki, onun daxilində çoxsaylı xəsarətlər var, nə bilim, müxtəlif daxili həyata əhəmiyyətli olan orqanlar partlayıb. Bu ağır xəsarətdir, amma yəni bunun nəticəsində də o ölüb. Vaxtında həkim müdaxiləsi baş versəydi, o ölməyəcəkdi. Onun qarşısını almaq olardı. Yəni, qarşısını almaq olardı və həkimlər də əgər məsuliyyətə cəlb olunsaydı, bu halda həmin o 5 nəfərə verilmiş ittihamı yüngülləşəcəkdi. Yəni 126.1-ci maddə ilə ittiham tövsif olunacaqdı. Siz necə bunu qiymətləndirirsiniz? Həkimlərin bu məsələyə cəlb olunmaması, məsuliyyət cəlb olunmaması nədən törədir? Mən yəni məndə olan məlumata görə eşitmişdim, bilmirəm yalan yalan gəlsək, yəni həkimləri tutulması planda var idi. Yəni tutacaqdılar, amma son anda fikirlərini dəyişdilər. O da çox güman ki, Səhiyyə Nazirinin yəni bir məktubu həkimlərin həyatını xilas elədi. Və həmin yəni
yəni nazir səviyyəsində artıq bu məsələ həll olundu. Yəni nazir öz həkimlərinin arxasında durdu və bunu da təbii ki başa düşmək olar. Çünki bu xəstəxana respublikanın bir nömrəli xəstəxanasıdır, yəni dövlət xəstəxanasıdır və oradan hansısa həkimlərin məsuliyyətə cəlb olması bu həm də dövlətin adına ləkədir və səhiyyənin inkişaf etməməsini açıq-aşkar göstərir. Məsələn, başqa analoji işlər olub ki, məsələn, İlnara Tofiqqızın, o, məsələn, özəl xəstəxanadaydı. Ona görə orada həkimin məsuliyyətə cəlb olması yəni, mümkündür. Amma dövlətin bir nömrəli dövlət xəstəxanasında çalışan həkimləri, yəni, yəqin ki, hüquq-mühafizə orqanları həmin həkimləri məsuliyyətə cəlb etməkdən çəkinir. Ümumiyyətlə, bu məsələ onda belə çıxır ki, Azərbaycanda məhkəmə hakimiyyətinin problemli olması və istintaqın ədalətsiz aparılması görünüşün yaradır. Yəni, da. Əsas istintaq... Əgər bir, bir həkim məsuliyyətə cəlb olunmursa və buradan səhiyyənin inkişafına zərər vurur bəhanəsi ilə cəlb olunmursa, onda o zaman istintaqın etibarlığı gözdən düşür. Təbii ki, yəni burada əsas məsuliyyət hüquq-mühafizə orqanlarının, yəni konkret olaraq Bakı Şəhər Prokurorluğunun üzərinə düşür və onlar bu məsələ ilə məşğul olmalı idi və sonradan əgər onların istintaq dövründə hansısa bir komut pozuntuları var idisə, bu məhkəmə tərəfindən aradan qaldırılmalı idi və məhkəmə də aradan qaldırmadı. Ona görə də yəni ən azından düşünmək lazım idi ki, bu təkcə bir nəfərin ölümü deyil. Yəni bu həkim səhlənkarlığı elə bir şeydir ki, mütəmadi olaraq artır və ölkədə çoxsaylı həkim səhvləri nəticəsində, yəni adi bir sağlam halda xəstəxanaya girən şəxsin ölü vəziyyətdə meydi çıxır oradan və yəni bunun gələcəkdə bu kimi fəsadların baş verməməsi üçün ən azından həmin həkimlər məsuliyyətə cəlb olunmalı idi. Xarici bəy, Cinayət Məcəlləsinin 29-cu maddəsinin, yəni ki, siz bilirsiniz və bu maddəni təzədən xatırlatmaq lazım deyil, amma Cavid Hüseynovun hərəkətləri və bu proses ümumiyyətlə həmin maddəni bir daha bizə yəni yada salır ki, həmin maddənin elementləri burada açıq görsənir. Bu maddəni əsas götürərək Cavid Hüseynovu bu məsələdə konkret olaraq ittiham eləyib və cəzalandırmaq daha yəni o maddənin tələblərinə uyğun mümkün deyildimi? Yəni hadisəni bilib gizlətməməsi yoxsa? Yox, hadisəni bilib gizlətməməsi və birbaşa əvvəlcədən hadisənin baş verməsi, yəni əvvəlcədən bilirdi və lakin bu hadisənin qarşısını almırdı. Yəni 29-cu maddədə həmin məsələ təsvir olunur. Yəni Cavid Hüseynov Elşən İsmayılovun və onun dostlarının Rasim Əliyev üstünə getməsini xəbərdar idi. Yəni bu barədə yəni WhatsApp yazışmaları da var və istintaq materiallarında var. O bilirdi bu söhbəti və o bu yəni bu hadisənin qarşısını almaq imkanı var idi. Yəni ala bilərdi, amma yəni ən azından Rasim Əliyevə zəng edib ona xəbərdarlıq eləyə bilərdi. Yəni o bilirdi ki, Elşən İsmayılov gedir. Yəni ətrafına bir neçə şəxsi yığıb və hətta ərazini də soruşur ki, harada görüşəcəksiniz. Yəni məkan olaraq hadisənin harada baş verəcəyini bilirdi və üstəlik bilirdi ki, Elşən İsmayılov ora niyə gedir? Çünki Elşən İsmayılov Cavid Hüseynovla danışanda yəni çox qəzəbli idi və bilirdi ki, o məni söyüb və buna görə yəni belə deyək, qisasımı almalıyam. Yəni bu bilirdi ora nəyə görə gedir. Ona görə bu hadisənin qarşısını almaq üçün kifayət qədər imkanları vardı. Ən azından onların qarşısını ala bilmirsə, Rasim Əliyevə zəng edib xəbərdarlıq edə bilər. Bunu da etməyib. Belə deyək də, bu hadisədə bütün hallarda Cavid Hüseynovun adı hallanırdı və qeyd etdiyimiz məsələlər də bunu açıq göstərir. Bu prosesdə ümumiyyətlə Cavid Hüseynovun konkret olaraq hər hansı bir günahkardırmı və yaxud da bu günahın müqabilində, qarşılığında 1-6 ay ilə kifayətlənirmi bunun cəzası? Yəni, əslində, mən əziz izləyicilərimizə də çatdıraq ki, bu sualı mən daha çox Adəm Məmmədova ünvanlamaq istəyirdim, Cavid Hüseynovun vəkili. Lakin Adəm Məmmədov son anda verilişimizə gəlmədiyini bildirdiyinə görə mən istəyirəm bu sualı sizə ünvanlayayım. Yəni, Cavid Hüseynova Cinayət Məcəlləsinin 307-ci maddəsi ilə ittiham verildi və həmin ittiham üzrə maksimum cəza təyin olundu. Eyni zamanda Rasim Əliyevi döyən 5 nəfər şəxsə də maksimal cəza verildi. Bu, təbii ki, yəni Rasim Əliyevin belə deyə, ölümündə günahkar olan şəxsin layiqli cəza alması kimi mən qiymətləndirmirəm. Bu sadəcə cəmiyyətə və beynəlxalq aləmə, beynəlxalq ictimaiyyətə bir mesajdır ki, biz Yunasin ölümündə təqsirkar şəxsləri cəzalandırdıq. Amma burada yəni əsas günah təbii ki, həkimlər idi. Onlar məsuliyyətdən kənarda qaldılar və yəni həmin o 5 nəfərə hansı maqlab hansı cəza verilməsinə asılı olmayaraq, yəni bu ədalətin bərqərar olması demək deyil. Və Cavid Hüseynova da yəni maksimum cəza verilmişdi və sonradan apellyasiya mərhələsində onun cəzası
daha aşağı salındı və çəkdiyi cəza ilə əvəz olunduğuna görə yəni azadlığa buraxıldı və bunu niyə tutmuşdular, niyə buraxırdılar? Təbii ki, bu müəyyən olmalıdır. Eyni zamanda onun azadlığa çıxması ilə bağlı çox sayılı yəni suallar da var ki, o məsələ araşdırmalıydı. Çünki apellyasiya məhkəməsinin ilkin baxış iclasının qərarından Cavid Hüseynov və vəkili kassasiya şikayəti vermişdi ki, yəni burada istintaqla iş aparılmalıdır. Və son anda həmin şikayət geri götürüldü. Və şikayət geri götürülməsi haqqında məlumat mətbuata gedəndən təxminən 2-3 gün sonra apellyasiya məhkəməsində yekun baxış iclası təyin olundu. Normalda yəni əgər şəxs öz kassasiya şikayətini geri götürülürsə, buna bağlı iclas təyin olmalıdır. Yəni Ali Məhkəmə iclas təyin olunur və Ali Məhkəmənin qərarı qəbul olunmalıdır. Həmin qərarın qəbul olunması, o qərarın sonradan apellyasiya məhkəməsinə göndərilməsi, yəni iş materiallarına birlikdə göndərilməsi və apellyasiya məhkəməsinin iclas təyin etməsi bu kifayət qədər bir vaxt aparır. Yəni ən azından bir ay vaxt aparır. Amma bunun tez bir zamanda prosesin təyin olması, yəni Cavid Hüseynov azadlığa çıxmasına bir işarədir. Məsələn, məndə bir iş var, iyunun ayın 30-da Ali Məhkəmənin ilkin kassasiya şikayəti ilə bağlı qərarı var, hələ də iş apellyasiya məhkəməsinə qaytarılmıyor. Yəni 4 aydır iş qaytarılmıyor, amma necə olur ki, Cavid Hüseynov yəni kassasiya şikayətini geri götürür. Üstəlik şəxs şikayətini yalnız yəni cəza çəkdiyi yerin vasitəsilə göndərməlidir. Yəni Bakı İnsan Təhsilxanasının müdiriyyəti vasitəsilə öz ərizəsini göndərmək bu da müəyyən bir müddət aparır. Ona görə də bu proseslərin yəni tez bir zamanda baş verməsi artıq onun həbsdən çıxmasına bir işarə idi və bu da baş verdi. Hacı bəy, burada diqqətimə bir şey gəldi. Deməli, Qəbələ futbol komandasının prezidenti Talih Heydərov Fransanın Lille komandası ilə Qəbələnin oyununda Qəbələnin yəni qalibiyyətin deməli Cavid Hüseynova bağışladıqlarını demişdilər və ondan bir neçə müddət sonra da Azərbaycan Respublikasının prezidenti İlham Əliyev qeyd eləmişdi ki, Azərbaycan futbolu inkişaf edir və biz bunu Qəbələnin timsalında daha bariz görə bilirik. Sizcə Cavid Hüseynovun azadlığa çıxmasında bu iki prosesin nə qədər rolu var? Ümumiyyətlə Heydərovların Cavid Hüseynovun azadlığa buraxmasında hər hansı bir rolu ola bilərmi? Yəni bu məsələ mən düşünürəm ki, prezident səviyyəsində həll olunan bir məsələdir. Yəni onun həbs olunması da həmçinin yəni prezident səviyyəsində həll olunub, yəni həbs olunub. Yəni tapşırıq gəlib, həbs olunub və daha sonra da təbii ki, onun azadlığa çıxması üçün müəyyən danışıqlar gedib və Heydərovlar yəqin ki, rəhbərliklə danışıblar və onun azadlığa çıxması üçün razılığa gəliblər və sonuncuda ölkənin bir nömrəli şəxsi də buna razılıq verir. Çünki onun razı olmadan yəni heç kimi azadlığa buraxmazlar yəni belə bir qısa müddətdə. Və üstəlik İlham Əliyev, yəni Rasim Əliyevin ölümü ilə bağlı bundan bir müddət əvvəl də müəyyən fikirləri var idi ki, yəni onu deyən şəxslər məsuliyyətə cəlb olunub. Yəni orada da heç Cavid Hüseynovun adı çəkilməmişdi. Əsas yəni 5 nəfərlə bağlı 5 nəfərin adı çəkilmişdi. O baxımdan təbii ki, burada yəni Heydərovların rolu var, amma bu yəni həlledici deyil. Sadəcə onlar səy göstərir. Da ölkə başçısının rolu daha əhəmiyyətlidir. Yox, təbii ki, yəni istənilən halda ölkə başçısının sözü kifayət edir. Sizcə belə tendensiyalar Azərbaycanda daha çox tanınmış və hakimiyyəti daha yaxın şəxslər zor işlədərək, yəni kimlərisə öldürməyə yəni stimul vermirmi? Yəni bu yəni, vəziyyətdən istifadə edib yəni ölkə başçısına və yaxud da hakimiyyətə özünü daha yaxın hiss edən adam kimisə öldürsün, kimisə cəzalandırsın, yəni qanunlar qalsın qırağa öz şəxsi düşüncəsi ilə. Təbii ki, yəni cəzasızlıq varsa və hər hansı bir şəxsin məsuliyyətdən kənarda qalması halları artıq nümayiş olunursa, digər şəxslər də bundan bir nəticə çıxarır öz üçün və düşünürlər ki, onların etdiyi əməl heç bir halda cəzalandırılmayacaq və onlar məsuliyyətə cəlb olunmayacaq. O baxımdan təbii ki, yəni bu yəni kənardakı şəxslər üçün bir mənfi bir stimuldur. Bu hadisə, yəni Rasim Əliyevin ölümü təkcə mən sıradan bir ölüm yox, həm də ki bir ailənin çırağının sönməsi kimi qiymətləndirdim. Çünki Rasim Əliyev həm də ölkənin özü ailənin yeganə oğlu idi və bir ananın qəlbinin dağılması, bir atanın belinin bükülməsi, bir xanımın yəni həyatının məhv olması. Sizcə bu barədə nə qədər məlumatlısınız? Cavid Hüseynov həbsxanadan çıxandan sonra deməli Rasim Əliyevin qəbrini ziyarət elə
elədimi, yoxsa gedib anasından üzrxahlıq və başsağlığı verdimi və yox da nişanlısından gedib üzr istədi ki, mənim adım hallanan, yəni Rasim Əliyevin ölümündə mənim adım hallanıb, hər halda üzr istəyirəm. Yəni bunu bir jest etməli idi, bunu etdi mi? Yoxsa özün günahkar hesab etmir, ümumiyyətlə bunları saymamazlıq eləyir. Məndə olan məlumata görə belə bir hallar baş verməyib. Yəni nə qəbr üstünə gedib, nə ailədən üzr istəyib. O barədə yəni mən ən az bir məlumat eşitməmişəm. Və təbii ki, sənin halda yəni bu hadisənin Cavid Hüseynova görə baş verməsi bu şübhəsizdir. Yəni bunu sübut etməyə ehtiyac yoxdur. Yəni onun rolu birbaşa və dolayı yolla da olsa da var. Ən azından onun mənəvi bir borcu olmalı idi ki, o gedib ailədən üzr istəsin. Yəni ən azından hadisə ona görə baş vermişdir. İndi hansı dərəcədə rol olub bunu istintaq müəyyənləşdirməyib. Ona görə müəyyən bir sübutlar var ki, biz də əldə edə bilmirik və istintaq da bu sübutları toplamağa səy göstərməyib. O baxımdan onun konkret olaraq təşkilatçı olması kimi arqumentdən məsələsəndirmək istəmirəm. Amma ən azından onun mənəvi bir məsuliyyəti var idi və həbsdən çıxanda da mütləq yəni hesab eləyirəm ki, gedib yəni ailədən üzr istəməli idi, amma bunu etməyib. Və belə deyək də, siz bütün proseslərdə, yəni məhkəmə proseslərindən təbii ki, siz iştirak eləmişsiniz və Cavid Hüseynovun məhkəmə gətirilməsi, onun məhkəmədə çıxışları və ən azı heç olmasa son sözünü siz dinləmişsiniz. Bu proseslərdə Cavid Hüseynov özü nə qədər günahkar hesab edirdi, yoxsa ümumiyyətlə bu məsələdən tam qırağda özünü hiss edirdi? O proseslərə biz iştirak eləməmişik, çünki deməli bildiyiniz kimi Cavid Hüseynovun işi ayrıcə bir mərhələdə aparılırdı və həmin mərhələdə Rasim Əliyevin ailəsi proses iştirakçısı olaraq keçmirdi, yəni sadəcə şahid kimi iştirak edirdi. Yəni biz orada yəni iştirak eləmirdik. Bizim iştirak etdiyimiz proses Rasim Əliyevin döyülməsində həbs olunmuş şəxslərlə bağlı idi, yəni 5 nəfərlə bağlı idi. Amma bizim o prosesdə də Cavid Hüseynov şahid qismində dindirilmişdi və o şahid kimi ifadə verərkən də, yəni onun ümumiyyətlə bu hadisədə rolun olmadığını bildirmişdi. Ümumiyyətlə, onda belə çıxıcı Cavid Hüseynov təqsirləndirilən şəxs kimi ittiham olunmayıb? Yox, ittiham olunub, yəni 307-ci maddə, cinayətə bilib xəbər verməmə maddəsi ilə ittiham olunub. Yəni iki cinayət işi var idi. Bir, Rasim Əliyevin döyülməsində iştirak edən şəxslərlə bağlı, 5 nəfərlə bağlı, 26.3-cü maddə ilə bağlı. Bir də Cavid Hüseynovun ayrıca bir icraat var idi, 307-ci maddədə. O işə Səbail rayon məhkəməsi baxırdı. Rasim Əliyevin ölümü ilə bağlı işə isə Bakı Ağır Cinayətlər Məhkəməsi baxırdı. Biz Səbail rayon məhkəməsində keçirilən prosesdə iştirak etməmişik, çünki biz orada tərəf deyildik. Sadəcə Rasim Əliyevin anası orada şahid kimi iştirak edib və həm o prosesdə, həm yəni mətbuatdan izləmişik, həm də ümumiyyətlə hər hansı bu proseslərdə Cavidən üzbəüz gəlməmiş. Mən istəyirəm gəlmişik, yəni üzbəüz Ağır Cinayətlər Məhkəməsində onun təəssüratın siz deyə bölüşəsiz ki, Bakı Ağır Cinayətlər Məhkəməsində Cavid Hüseynov şahid qismində ifadə verir və biz ona müəyyən suallarımızı da vermişik. O, yəni ifadəsinə də bildirib ki, o yəni onun günahı yoxdur belə deyək. Yəni o çünki o deyir mən Rasim Əliyevlə telefonla danışmışam, məsələni həll eləmişəm və Eşən Smayilov da məndən xəbərsiz gedib. Yəni bu formada ifadə verir. Biz bilirik ki, futbolçular da həm də ictimai status daşıyırlar və bunların tanınırlar və bunların kifayət qədər pərəstişkarları olurlar və Cavid Hüseynovun bu fonda, yəni azadlığa buraxılması bütün hallarda bu təqsirləndirilir və bunun adı bu ölüm halında işlənilir. Cəmiyyətdə hansı mənfi tendensiyalar yarada bilər sizcə, yəni bu hadisə? Yəni belə deyək, yəni Cavid Hüseynov kifayət qədər bir nüfuzlu şəxs deyil mənim fikrimcə. Yox, hər halda özünün pedagogları var və ictimai nüfuz sahibi. Ölkə futbolu da yəni o dərəcədə gözü inkişaf etməyib ki, və Cavid Hüseynov futbolçu olaraq yəni hesab eləmirəm ki, daha çox nailiyyət əldə edib. Məsələn, Avropa ölkələrində olsaydı, o başa düşülərdi. Amma ölkə futbolunun inkişafı üçün yəni mən onun rolunu tam 100% deyə bilmərəm. Yəni elə bir rolu var, amma təbii ki, onun pərəstişkarları kifayət qədərdir və ən azından onun azadlığa buraxılmasını yəni bu dərəcədə hakimlə də sevinəcək bəyan etmək də düzgün deyil. Çünki bir tərəfdə ölüm hadisəsi var və zərər çəkmiş şəxs gözü yaşlı qalan bir valideynlər var və onlarda qıcıq yaratmamaq lazım idi. Bəzən olur ki, həmin ailəni birbaşa tanıyan şəxslər belə öz sevincini hiss etdirirlər. Yəni bu fikrimcə yəni düzgün deyil. Digər tərəfdən əgər yəni Cavid Hüseynov günahsızdırsa, yəni onun yəni bu günahsı olaraq həbsdən azad olmasına belə sevinirlərsə, ölkə həbsxanalarında kifayət qədər çox sayılı yəni günahsız insanlar var və onlarla bağlı heç hər hansı bir kampaniya aparılmır. Niyə məhz Cavid Hüseynovla bağlı o hisslər ortaya qoyulur, o yəni sevinclər yəni nümayiş olunur.
Bu, yəni ən azından bir tərəfdə də o zərər çəkmiş şəxsin ailəsində fikirləşmək lazım idi. Bu proses necə qiymətləndirmək olar? Bu proses bundan bitdi, yəni Cavid Hüseynov məsələsi artıq bitdi, tarixə çevrildi, yoxsa hüquqi baxımından hər hansı bir məhkəmə instansiyasına yenidən nəsə müraciət etmək hüquqi baxımından yəni mümkündür? Deməli, ibtidai istintaq dövründə yəni Bakıya prokuror tərəfindən sübutların qiymətləndirilməsi haqqında qərar qəbul olunmuşdu 2015-ci ilin sonlarında və həmin qərarda Cavid Hüseynovun və həkimlərin Rasim Əliyevin ölümündə təqsir olunmasına bağlı məsələ qiymət, hüquqi qiymət verilmişdi və həm Cavid Hüseynovun, həm də həkimlərin Rasim Əliyevin ölümündə heç bir yəni, təqsir olmaması qənaətinə gəlmişdi və o hissədə icraata xitam verilmişdi ki, yəni o şəxslərin Rasim Əliyevin ölümündə heç bir təqsiri yoxdur. Biz yəni hüquqi addım olaraq həmin qiymətləndirmə qərarının o həmin o ki bəndi üzrə məhkəmə nəzarəti qaydasına şikayət vermişdi ki, yəni həmin hissədə istintaq düzgün nəticə gəlməyib və qərar ləğv olmalı və araşdırma aparılmalıdır. Məhkəmə həmin şikayətimizi təmin eləmədi və o iş üzrə də apellyasiya məhkəməsi sonuncu instansiyadır. Artıq yəni biz hüquqi proseduru bitirmişik. Yəni Rasim Əliyevin ölümündə günahkar şəxslərin məsuliyyətə cəlb olunmamasından bağlı məsələlərdə öz hüquqi prosedurumuzu tükəndirmişik. Yəni, bundan sonra biz artıq Avropa Cavid Hüseynov artıq apellyasiya qərarı ilə azadlığa buraxılır. Bəli, yəni həmin iş üzrə də yəni həmin qərarı biz növbəti instansiyaya vermək mümkün. Xeyr, yəni bayaq da dediyim kimi, yəni biz həmin iş üzrə tərəf deyilik və həmin Bakı Apellyasiya Məhkəməsinin qərarından yalnız təqsirləndirilən şəxs şikayət verə bilər və ya prokuror protest verə bilər. O iş üzrə zərər çəkmiş şəxs yoxdur. Və ona görə hər halda bunun valideynləri zərər çəkmişdilər. Yox, onu valideynlər başqa bir işdə zərər çəkəndir. Yəni bu ölümdə zərər çəkmiş səbəb olunmurlar. Yox, olunur. Amma Cavid Hüseynovla bağlı hissədə biz tərəf deyilik. Yəni proses iştirakçı kimi iştirak etmədiyimizdən biz ümumiyyətlə bizim heç orada yəni mövqeyimiz dinlənilmir ki, yəni Cavid Hüseynovdakı cəzasını aşağı salındı, sizin fikriniz razılığınız. Bu tip işlər baş vermir. Ona görə də yəni biz o prosesdə iştirak etmədiyimizdən orada sadəcə Cavid Hüseynov Ali Məhkəmə şikayət verə bilər və ya prokuror cəzanın aşağı salınmasından protest verə bilər. Əgər prokuror protest verməsə, bu artıq sübut eləyəcək ki, yəni onun azadlığa buraxılması həm prokurorluq səviyyəsindədir, həm yəni yuxarı səviyyədə həll olunur. Çünki apellyasiya və birinci instansiya mərhələsində əgər aşağı cəza təyin olunursa və prokuror həmin qərardan protest vermirsə, bu yəni sübut eləyir ki, bu artıq prokurorla da razılaşdırılıb. İndi ola bilər, məsələn, prokuror protest versin, yəni sadəcə gözdən pərdə asmaq üçün protest versin və Ali Məhkəmədə qərarı qüvvədə saxlasın. Yəni bu da mümkündür. Ona görə də yəni bu nə vaxta qədər baş verir? Yəni bunun üçün prosedur müddəti Ali Məhkəmədir. Ali Məhkəmədir. Mən belə deyə siz demiş, yəni artıq o Cavid Hüseynov məsələsi artıq bir tarixə qovuşdu və onunla bağlı məsələ bir yolu həllini tapdı ki, yəni Cavid Hüseynovun yəni məhkəmə qərarları ilə öz həllini tapdı ki, Cavid Hüseynov Rasim Əliyevin ölümündə günahı yoxdur və bunu da təəssüf ki, biz artıq o yeni bir prosedur başlaya bilmirik. Və onda belə sonda bu qənaətə gələ bilərikmi ki, bir ağ atlı oğlan görünməz formada gəldi, Cavid Hüseynovu bu məsələdən götürdü, tam kənarlaşdırdı. Bəli, yəni xilas elədi. Xilas elədi. Çox sağ olun, dəvəti qəbul edib gəldiyinizə görə və fikirlərinizi bizlə bölüşdüyünüzə görə təşəkkür edirik. Dəyərli izləyicilər, biz burada verilişimizi sona çatdırdıq və bir daha qeyd etmək istəyirəm ki, bizim qonaqlarımız deməli Rasim Əliyevin vəkili Fariz Namazlı və Cavid Hüseynovun, futbolçu Cavid Hüseynovun vəkili Adəm Məmmədov idi, lakin o sonda, son anda gəlməyəcəyini bildirdi. Mövzumuz isə jurnalist Rasim Əliyevin ölümündə ittiham olunan və adı ciddi şəkildə, ciddi faktlarla hallanan Cavid Hüseynovu müzakirə edirdik. Təşəkkür edirik.